Üzümü tuturam imkanlı şəxslər qurban olum. İşsizəm, iki uşaq böyüdürəm. İllərlə yaşadığımız ağ oyumuz əlimizdən aldılar, kirayələrdə sürünürük. Özüm ölüm, arvadım da işləmir. Üç gündür qripəm dərman alamıram. Uşağımın əynindəki koftaya baxın. Üç ildir giyinir. Başa oturdu ağlama. Qızım sən Obamanın övladısan. Nə qayrasan. Həyat qısa dəyməz qısa, düzdür bura nə adiyyat var idi bilmirəm. Ney rahat olmamışım ki tərt dolanacaq. Əş. Açlıq olsun, kəf olsun.